Ассаламу алейкум, азиз юртташтарым, көрүп турганыңыздын махалла кызыбыздан хабарлаш үчүн һәм де коллап-кватлаш үчүн мабылак тараптан һәм коллап-кватлаш үчүн хакимият вакилләре ташып буйурды. Азыр бергеликтә шуларга сүхбәт алып, интервью атып көрәбез. Ассаламу алейкум. Ассаламу алейкум. Яхшы мәсәлә, рахмәт. Өзіңізді таныстырсаңыз. Мен махалла бабайларын қолдап-қуатташ бөлімі, Шабат туман бөлімі, тәшкили назарат ва тахлил бойынша бош мутахассисы Саяра Ейілганова боламын. Мен махалла қызымызды бір көрішке келдік. Біздерде бір өзбек халқына хас болған фазилатлардан бірі бұл сахават пешелік. Шу мухтарам президентіміздің ташаббусы билан Республикамызда аяллар дафтары тәшкил кылынды. Бунга шу бу ройхатка шу нагиралларыбыз, бакушсун йоқатканлар, кем дараматлы, шу тиббий химояга мухтаж, хатын-кызларны коллаш, коллап-кватлаш максатыда бу тәшкил кылынды. Ана шу президентимиздин ташаббусун коллап-кватлап бизни Шават туман хакими Атаханов Хакимбай экебиз, мана махалла ва ойланы коллап-кватлаш бөлүм башлыгы Илхам ака Хажиев, хамда хатын-кызлар маселелери боюнча туман хакиминин маслахатчиси Аташ ва Шахстахаллар шу тамайилга асосланып, ханадонларда ханадон-ханадон жүрүп, шундай аяллар болса, шу тиббий химояга муктажмы, моддий жардамга муктажмы, шуларны аныклаш жараянында шу махлия кызымызды шу бу яшликтан жүрөк операциясыга муктаж экен, жүрөк пароку менен яшликтан шунга муктаж болгонлугу себептүү анасын аяллар дафтарыга киритип, шу кызымызды коллап-кватлаш максатында биз мана аяллардын коллап-кватлаш жамгармасы тарабынан 15 миллион сом пул ажыратылды. Шу азыр шуну тапшырсак бир Нурустана Эланур Боларады, шу операциясына бир жардам боларат деп ойлойбуз. Мен шу жерде бир нерсени айтып өтсөк да, азиз достор, шу Шават туманы хакими башчылыгында ишинин аракети шектелген, көптөп ишинин догма хасте, һәм дә ишинин вакытсыны юк аткан, аялга дептен турадыган, темир дептен дә турадыган, мисалы Харазм белән айтканда. Ишинин айлаларга көптөп ярдәмләр берилеп турды да. Бу инде кала берсе, бу махалла кызыбыз шу 100дан 1 десе кем булады. Ишинин айлалардан чә берсенә ярдәм берилгәнне беләсез. Хисап китабын әйткәнбез шу вакытта. Аяллар дафтарыны беренче баскычы тугатылды. Ана шу жараянда көплеп хатын-кызларыбыз коллап-кватланды. Юрак операциялары бойынша шу тиббий химояга муктаж болган, операцияга муктаж болган хатын-кызларны коллап-кватлаш бойынша көплеп хатын-кызларыбыз шу аяллар жамгармасы тарабынан коллап-кватланды. Шу орунда Шават туманы хакимиге, кала берсе юрт башыбыз, президентибизге өз миннетдарчылыгыбызды билдирип калабыз. Һәм дә силерне Мәнзүрәпке? Мәнзүрәпке? Махлия кызымыз яхшымы? Яхшы, рахмет, алам. Шы, бізәр яқында гәліп кетірәдік. Шы, ена бір хабар алейттәк гәлдік Махлия кызымыздан. Рахмет. Яхшымы, Махлия кызымыз? Шы, бізәр шы, президентіміздің ташаббусы білән Ташкил кылынган аяллар дафтарына киритилгенлигиңиз ва фарзандыңыз тиббий химояга муктаж экенлигини билип, мана туман хакимлиги махалла ва ойланы коллап-кватлаш бөлүмүдөн ҳамда аялларны коллап-кватлаш жамгармасы тарабынан махалла кызыбыздын операциясы үчүн 15 миллион сом пул ажыратылды. Азыр сизге шуну тапшырсак деп эдик. Рахмет. Жакшы, рахмет. Шундай сыйлап келген экенсиздер. Силерге бак саадат тилеймин. Алла тапкаларыңыз жакшы күнүнө берсин. Мен могу десем ушу бакуучум жок. Изимде эч ким жок эле. Карашкетадан Кудайга шүгүр, изимден Карашкетадан адамга көп экен. Эл юртта керек экенбиз, бала чагам президентибиз. Кейін хакимлеріміз,
hakim mağumunama, hakimle, emmesi yardım edip durgan eken, bize lap kuvatlap durduk dekelle. Bunlara kettiden kettiler rahmet diyemen. Yardım belgeleri için rahmet. Bunlara, ne desem, başım yere deyince elim tezim kılaman. Şu kızım şulat sebeple sağlam bol ne o ne o epresesi yakışıklı şula yardımı bilen. Bunlara kettiden kettiler rahmet. Meydanda Orus da yürgenle, Kazak da yürgenle, Ekele, ülkelerimle de rahmet. Ben için de ağır günümde yardım ettiler bana. Şu sebeple kızım epeyse senden yakışı çıktı. Bunlara da kettiden ketti rahmet diyemem. Ta başım yere deyince elim engelip tazım veremem. Yine aziz dostlar, gördüğünüz için şu Mənzur Epkemiz heyecanda. Kala verse, şu bize ne kollab kuvvetlat durgan, şu Atman Haşim'e hem de şu İlham ağamıza, şahs tepkimize, şu mahalle reisine, şu hatun kızla bile işleydon, Gülnar tepkimize, hemmesine, şu Rusya'daki misafirde yürüyen yurttaşlarımız yine, kala verse Havas Kertov'u deyen blogger dostumuz var, uz lider dostlarımız tarafından şu mahliyanı ağzı büyüğün de etelip durgan işler yatılıp yatır. Kala verse Karazm News kanalı admeni hem de şu oranda Şava City kanalı admeni Cora Bekedem öz minnettarçılığımızı bildirip kalamız. Hazretler, Asayla, Rasasetler, Acıratıldı. 15 milyon sana karşınız mümkün. Mənzur əpke sıxılmaq ələmi məzə yaxşı olub bilər. Həbdə qız burada ələ. Rahmet. Nene boş. Birinci dört pişiyoruz. Birinci. Açın. Şeyle şu yardımcı muhtaç kadın kızlarını kolab kotlaş maksadında ayarlar defterdeki ailelere maddi yardım göstermiş maksadında Sahavat Kömek ve Kömek Cemgarmasından tümen boyunca bana 66 nefer kadın kızlarını kolab kotlaş maksadında cemgarmadan bu mablaklar acıratılgan bana birinci acıratılgan 15 milyon son pulunu hazır Mənzur əpkəmə tapşırdı ve şimdi bularını 66 nəfər hatın kızlarımızın bərçəsigə indi türlü tayfada gibilər. Kimdədir oğluya, kimdədir bizigə. Şu yardımga muhtaç bugün hatın kızlarını kollaş maksadında şu acirətilgən pul bularını əlbəttə yegələrgə alıp var tapışırız. Prezidentimizin təşəbbüsü bulan təşkil kılıngan bu əyərlər daftarı dəgi hatın kızlarını kollab kotlaş maksadında bana kalayırsa tüman hakimi Atakhanov, Hakim Bayeke, İlham Eke Haciyev, Mahalle Vaylan kollab kotlaş bölümü başlığı, şahs da hatın kızlar, hatın kızlar masalalar boyunca tüman hakim orun basarı. Kalayırsa bana şu mahalle tizimide işleydiğen berçe, kadınlar bana şu şunda işlerini kılışke biz mesulümüz. Ve elbette kollab kotlaymız. Sorunda aziz dostlar bir nesene atıp ötse yine yurttuğalarınızın prezidentimiz təxəbbüsü bilen hakimimizin başçılığında şu Şavat tumanında yedini xəstə fakültüsünü yox etken həm də ayıl adəbdərində duradın, dəmir dəbdədə duradın, dün qiyin ahvalda qalıp etken ailələrimizə bir fərq bu minə 66 nəfər yurttaşlarımızı jinin
mablag tərəfləmə qollab quatlar üçün yardımlarını bildirib durğanı üçün öz minnətdarlığımızı bildirib qalamız. Şördə qala versə nafaqat Şavad tumanı hakimi, şu Şavad tumanındakı hakimiyyətdəki həmmə xadimlara öz minnətdarlığımızı bildirib qalamız. Mən Xitay məhəlləsində tam arxa abadalaşdırış boyunca reis orunbasarımın aynı məhəlləmizdə Mahliya qızımızı operasiyası üçün tuma hekimliyi tamamından 15 milyon son pul acıralanırken yine hazır məhəllə cəmaq fondu xadımları ekib tapşırdılar. Bunlara kettir rəhmət etdiyimiz şu orunda bu Mahliya qızımıza köp insanlar yardım verdi, maddi tamallama, mənəvi tamallama. Şu tatarında məhəllədaşlarımıza kettir rəhmət etdiyimiz üzərimiz küçə başlarımız İmamlarımıza o üzərin qolundan gəyin təhküçələrə kirib pul yığınab verdilər, baxalı qudurət. Bu işlərinin başında Tuman Hakimi Həkim Mayki Ataxan obdurdu. Məhəllə Xeyriyyə Cəmaat Fondunu rəhbəri İlham Əkəyəci obdurdu. Səyərəbkən Yayılgən var, şəxs də var, obyektlər var. Həmməsi kömək edib qolundan gəyin yardım verdilər. Məhəllə rəisimiz yine Mahsus Təkə Sabirova Zamkettə Rəhmət özün qolundan yiyen yardımlardı verib. Həmmə işlər başında durdu şu özü. Ondan yine Xuda halasa epiresiden keyinəm qolumuzdan yiyen yardımını qılamız məhəlləmiz için. Məhəllə qatın qızlar boyu çəriyiz orunbasa Günnar Əbkə Nurmetova Zamkettə Rəhmət özün qolundan yiyen işlərdi. Həmməsini qıldı durdu qatın qızlar boyu çəriyiz Hər gün olmasam Mənzuradan xəbər alıb, ailəsindən xəbər alıb, kəmiz kütünə qarab durubdu. Mən şu, sizlərdə həmməncə yüqürüb yelgən rəhmət aytaman. Şunun üçün, şu qaraşıq etkən həmmələrinizə, hakimiyyət tamamdan qaraşıq etkənləgə, öz ilimizə, ilatımıza, həmməsinə, şorabuamıza, həmmələrinə rəhmət aytaman. Bu, şu ətkənimizdik. Bütün cihan boyunca tan alınken məhəllə tizimi en nayab tizilmə. Çünkü məhəllədə bizni özbek halkımızga xas bolgan bir fəzilətlər var. Bu azı birçilik. Məsələn, bir qoşnisi bir nəməgə zar qıbdırsam, bu qoşnisi heç qaçan ondan ötüb bir kəttaraq iş qılməgən. Birinci növbətdə qoşnisiga yardım bergən. Bir-birigə yelkədaş bolganlar. Ana şunu Mənə şu bir məhəllənin misalı da kiltirib ötsək boladı. Lakin bunday məhəllələr bizdə minlərcə. Nəsə əziz dostlar, gördüb durğanlarınız deyin. Videorolikimizdən axırına yetib gəldik. Videoroliklərimizi görüb güzətib barınla. Hələ bundan ham qızıqarlı, bundan ham yaxşı videolarımız əldində.